Kino rejissor və ssenarist Şamil Əliyevin Yaradanlar bədii sənədli filmi İtaliyada keçirilən Vesuvius International Film Festivalında münsiflərin xüsusi mükafatına layiq görülüb. Müsabiqənin nəticəsi COVID-19 pandemiyası ilə əlaqədar olaraq onlayn şəkildə elan olunub. Film Dahi Memarlar Mikail Hüseynov və Sadıq Dadaşovun həyat və yaradıcılıq fonunda 20-ci əsrdə kommunist ideologiyasının Azərbaycan mədəni irsinə, əxlaqına vurduğu şiddətli zərbənin araşdırılmasından, Heydər Əliyevin Azərbaycana rəhbərlik etdikdən sonra ziyalıları repressiyadan qoruyaraq onların yaşayıb yaratması üçün qayğılarından bəhs edir. Filmin ssenari müəllifi Natiq Rəsulzadə, operator Rüfət Süleymanov, bəstəkar Azər Əsgərov, rəssam Lalə Hüseynzadə, prodüser Nazim Hüseynovdur. Qeyd edək ki, Yaradanlar bədii sənədli filmi Səlnamə kinostudiyasında 2020-ci ildə Mədəniyyət və Turizm Nazirliyinin sifarişi ilə istehsal olunub.